Hamma gelsin elgim. Mən adım Dəran Bikvə Kemal'ı. Mən Data Kids layihəsinin Scratch kursu okutusu mən. Mən bir yerə gəb ürgənimə bir aydan açdı. Mən ürgənim bürgən bölümlərim əsasında hazır sizlərə kiçikinə animasiya yazıb bərəmə. Bu animasiyanı yazış üçün mənə 15 minit vaxt getdi. Bu animasiyanı yazışda mən öncə qiynalmadım. Qadirli dostlar, Scratch dəsturunda alqoritmlarını yaxşı özləşdirgən bala əlbəttə web dəsturlaşda umumən qiyinçiliklara düş gəmidi. Yəni, Scratch dəsturu web dəsturlaşa qızıqışı bələnd buğan yaşlar ortasında birinci qadam qısaplanadı. Sizlərin fərzəndləriz, yox ki, danışlarız bulada olmasa, Scratch dəsturunda sizlərini kütüb qalamız. Scratch dəsturu bu web dəsturlaş üçün birinci qadam və dəstur əməl sifətində xizmat qıladı.